Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Hər birimizin əlində qələm var. Bəzən bu qələmə adi gözlə baxırıq. Deyirik qələmdir də, lazım olanda istifadə edirik. Amma hər bir insan məhz öz qələmi ilə öz taleyini yazır. Bugünkü efirimin qonağı da öz qələmi ilə öz taleyini yazdı. Hər vaxtınız xeyir olsun, Dünya televiziyasına baxırsınız. Bakı vaxtı ilə saat 16-dır. Efirdə üz-üzə proqramdır. Qonağımız isə Qafar Cəbiyevdir. Professor, xoş gördük sizi. Xoş gününüz olsun. Necəsiz? Şükür Allaha, hər şey yaxşıdır. Hər şey qaydasındadır? Şükür. Söhbətimizə başlaya bilərik. Dinləyirəm sizi. Öncə sizdən icazə istərdim ki, sizi televiziya tamaşaçılarına təqdim edim. Sizi tanıyanlar çoxdur, tanımayanlar da bilsin ki, bugün Könül Həbibi qızının qonağı kimdir? Kim mənimlə üz-üzə əyləşib söhbət edir? İcazənizlə. Buyurun. Hörmətli televiziya tamaşaçıları, qonağım kimdir? Qonağım Azərbaycanın tanınmış arxeoloqudur. Belə ki, Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Antropologiya İnstitutunun şöbə müdiri, tarix elmləri doktoru, professor Qafar Cəbiyevdir. Söhbətimizə başladıq. Mən sizin avtobioqrafiyanızla tanış oldum. Açığı söyləyəcəm, çox zəngindir avtobioqrafiyanız, çox. Demək olar ki, o illər dəyişdikcə siz bir-birinin ardınca uğurlara imza atırsınız, bir-birindən maraqlı işlərə imza atırsınız. Gəlin öncə, belə deyim, gənclik illərinizə qaydaq. Qaydaq? Məmnuniyyətlə. Hə. Demək mən özüm üçün bir balaca cızmaqara etdim. Gəlin belə eləyək. Öncə məktəb illərindən başlayaq. Hamımızın çox sevdiyimiz məktəb illəri var ki, uşaqlıq dövrüdür, yeniyetməlik dövrüdür, ən saf, ən təmiz illərimizdir. Məktəb illəri və daha sonra tələbəlik. O illər ki, o illərdə biz daha çılğın oluruq, düşünürük, bütün dünya bizim əlimizin içindədir. Biz nələrə imza atacağıq? Hər şey insanın özündən asılıdır və hər şey qələmdən asılıdır. Etiraz eləmirsiniz ki, bu fikrimə qarşı? Hərənin özünün fikri var. O da sizin fikrinizdir. Bu mənim fikrimdir. Bu fikrə qarşı çıxırsınız ki, hər bir insan öz taleyini yazmır ki? Tək öz taleyini yazmır, həm də tarixçilər həm də tarix yazırlar. Tarix yazırlar. Yenə də biz bu qələmdən istifadə edirik. Yenə də biz bu qələmdən, məhz bu qələmdən istifadə edirik. Gəlin məktəb illəri, daha sonra tələbəlik illərinə baxış edək. Könül xanım, əvvəla dəvət üçün təşəkkürümü bildirirəm. Hoş qaldı sizin söhbəti məktəb illərindən başlamaq təklifinizə. Əlbəttə, bu hər bir insanın həyatının ən o qaynar çağıdır. Mənim məktəb illərim xatırladıqca deyim ki, sıxıntı yaşamıram. Çünki o illəri səmərəsiz keçirməmişəm. Məktəbi sevdiyim fənlər üzrə sinifdə, məktəbdə birinci olmuşam. O fənlər hansılar idi? Tarix idi, coğrafiya idi, xarici dil idi. Bu yöndə ədəbiyyat idi. Bu yöndə məktəbdə birinci olmuşam. Mən demirəm, riyaziyyatda birinci olmuşam, kimyada birinci olmuşam və artıq mən 4-cü sinifdə, 5-ci sinifdə oxuyanda bilirdim ki, mənim hədəfim nədir, istiqamətim nədir. Elə də oldu. Orta məktəbi normal qiymətlərlə bitirdim və özü də nəzərə alın ki, hansı şəraitdə. Böyük bir ailənin, 10 uşaqdan ibarət olan böyük bir ailənin böyük övladı idim. Azərbaycanın dilbər güşəsi olan İsmayıllı. Tağıstan kəndiri. Təsəvvür edin, mən 4-cü sinifdə oxuyanda atam ağır xəstələndi. Onun xəstəliyi müalicəsi uzun çəkdi. Hardasa bir 3-4 il heç bir işlə məşğul ola bilmədi, yataq xəstəsi oldu. Təsəvvür edin, 4-cü sinifdən ailənin içəri, həyat, baca, ev demirəm, çöl işlərinin bütün ağırlığı düşdü mənim, böyük evlad kimi mənim üstümə. 4-cü sinifdən. Bəli, o işləri görə-görə də dərslərimdən geri qalmadım və Allaha şükürlər olsun ki, orta məktəbi yaxşı bitirdim və elə ilk ildə, 69-cu ildə instituta qəbul oldum. Instituta da qəbul olmağımın bir önəmi var idi, bir
xüsusiyyəti. Mən Bakıya gələ bilmədim. Niyə? Ailəmizdə Bakının yolunu tanıyan yox idi. Bakıda bir gecə qalası, ya qapısını döyəsi bir qohum evi yox idi. Ünvan yox idi. Sadəcə mənim bibim oğlu Gəncədə oxuyurdu. O ünvan ona tanış idi. Ona qoşulub getdim Gəncəyə. Sənədlərimi verdim Gəncə Universitetinə. O vaxtı Kirabat Dövlət Pedaqoji İnstitutu adlanırdı. Tarix fakültəsinə yüksək balla qəbul oldum və xoşdur ki, həmin fakültəni 125 tələbənin içində yeganə tələbə oldum ki, bütün qiymətləri 5. Qəbul olandan qurtarana qədər mənim bir dənə 4-üm olmadı. Eşq olsun. Və orada da artıq institut oxuyanda məndən bir dəfə institutun qəzeti üçün müsahibə aldılar ki, sonra nə olacaq? Mən orada bir söz dedim. Dedim, sonrası elmdir, aspiranturadır. Bu sözü bilərəkdən yazdım ki, sabah bu işi mən əgər bu hədəfə doğru getməsəm, öz o verdiyim intervyudan xəcalət çəkim ki, axı filan vaxt belə bir şey demişdim. Nə oldu? Elə oldu, gəldim rayonda qısa müddət kənd müəllimi işlədim öz kəndimizdə və az sonra da məni rayon qəzetində şöbə müdürü vəzifəsinə dəvət elədilər. Və şöbə müdürü olarkən də aspiranturaya qəbul oldum. Yəni bu mənim uşaqlıq və tələbəlik illərim. Mən üzr istəyirəm. İsmayıllıda siz doğuldunuz, tələbəlik illəriniz Gəncədə keçdi və sonra institutu bitirdikdən sonra İsmayıllıya yenidən qayıdırsınız və orada məsul bir vəzifədə çalışırsınız. Kəndimizdə qısa müddət tarix müəllimi işlədim. Mətbuatda həddən artıq davamlı çıxışlarım olduğu nəzərə alaraq birinci şahid məni dəvət elədi, rayon qəzetinə şöbə müdürü götürdülər. Bax belə. Necə oldu? Bəs bir-birinin ardınca uğurlu addımlar atdınız. Gəlin bu tarixçəni də bir təkrarlayaq. Hörmətli tarixçimiz, tariximiz. Məsələn, mən tələbəlik dövründə Ermənistandan olan bir oğlanla bir erməni qadının evində kirayədə qalırdıq. Təsəvvür edin, bu erməni qadının 80 yaşı var idi. Bu etməzindən çıxan elmi jurnallara abunə idi, onları alırdı. Və bütün jurnalları evdə üst-üstə yığıb, hər axşam baxırdım, götürüb birini vərəqləyir. Yəni, bilirsən, Gəncə mühiti, mən onu xüsusi qeyd eləmək istəyirəm, mənə çox şey verdi. Mən Bakıda təhsil almış olsaydım, istənilən universitetdə, bəlkə də bugünkü Qafar olmazdı. Gəncədə bir növ yetişdiniz. Gəncə formalaşdınız. O önlərim çox məşhur bir söz var. Deyir, Azərbaycanın paytaxtı Bakıdır, amma Azərbaycançılığın paytaxtı Gəncədir. Gəncə milli ruhlu şəhərdir. Əvvəllər də belə olub, bugün də belə olub və onun kökündə də mən tələbəlik illərində gördüyüm nə idi? Orada bir ermənilərlə Azərbaycanlıların qarşı durması hiss olunurdu. Hələ o dönəmdə. Bəli, Gəncə çayın o üzündən, bu üzündən bəzən toqquşmalar olurdu, konfliktlər olurdu. Yəni, Gəncə cəmaatı Bakıya nisbətən, Azərbaycanın digər rayonlarına nisbətən daha erkən duymuşdu ki, ermənilər nə ilə məşğuldular? Ermənilər hansı hisslərlə yaşayırdılar? Gəncə cəmaatı bunu duymuşdu. Və mən də tələbə olaraq o şeyləri hiss edirdim. 1990-cı ilə qayıdış edək. Olarmı? 1990-cı illərdə biz baxış edəndə siz həmin dönəmdə mətbuatda çalışırsınız. Ona qədər hələ mən deməli 83-cü ildə rayondan gəldim Bakıya. Akademiyaya. Kiçik elmi işçi. 85-ci ildə mən aspirant idim. Dissertasiya müdafiə elədim. Mən üzr istəyirəm. Bakıya gələndə kimlə gəldiniz? Artıq yol açmışdım. Gəlirdim. Başda evim yox idi. Siz inanınız ki, o müddətdə mən səhər gəlirdim Bakıya, axşam yol maşınla qayıdırdım İsmailliyə. Bakıda qalmağa bir gecə yerim yox idi. Bir el oğlum var idi, mənim müəllimim idi. Mənə həyatda ən çox himayə eləyən insan olub. Allah qəni-qəni rəhmət eləsin. Arxeolog Fazil Osmanov. O bilirdi mənim qalmağa yerim yoxdur. Günüz işin axırında məni zorla çəkə-çəkə aparırdı evlərinə. Bir darısqal evləri var idi. Ora aparırdı məni. Mən sıxılırdım, eləyirdim. O da getməyəndə görürdüm, o sıxılırdı. Bax, o cür keçib illərim. Nəhayət gəldim 85-ci ildə mən getdim Kiyevdə müdafiə elədim namizədlik işimi.
çox böyük müvəffəqiyyətlə. Təsəvvür eləyin ki, mənim Moskvadan gələn birinci opponentim çıxış eləyərək mənə birbaşa doktorluq təklif elədi ki, bu adamın dissertasiyası doktorluq səviyyəsindədir. Mən təklif edirəm, doktorluq elmi dərəcəsi verilsin. Amma sonra mən özüm son çıxışımda dedim ki, mən hələlik namizədlik işi yazmışam. Çox sağ olun, verdiyiniz dəyərə görə, təklifə görə özü hələ cavan adamam. Mən əgər fürsət olarsa... Neçə yaşınız var idi onda? 50 təvəllüd, 83 görün nə qədər idi? Aha. Yəni, elə 33 yaşda mən bunu eləmişim. Aha. Sonra demək Ukraynadan gəlirsiniz Bakıya, Gəldim Bakıya və burada elmi fəaliyyətlə məşğul oldum bir müddət. Artıq mitinqlər başladı. 80-ci illərin sonu. 88-ci ildə. Bəli, anarxiya, hərc-mərclik, işləməyə imkan vermirlər. O gəlir ora çəkir, bu gəlir bura petisiya yazır, ora qol çək. Çox gərgin bir mühit və onun ardınca parlamentin qəzeti təsis olundu. Həyat qəzeti idi o vaxt. Sonra onun adını dəyişib elədilər. Mən o arada getdim Azərbaycan qəzetinin Şimal-Qərb bölgəsi üzrə xüsusi müxbiri. Mən üzr istəyirəm. O Azərbaycan qəzetində siz 90-cı illərdən işləməyə başladınız, eləmi? Bəli. Azərbaycan qəzeti. Aha. 2004-cü ilə qədər. Şəki, Zaqatala, Balakən, o regionda, orada da mən çox şey öyrəndim. Yəni, bilirsiniz, o regionda həm şimal sərhəddi, həm qərb sərhəddi, iki dövlətlə sərhəd, etnik baxımdan orada palitra çox zəngindir. Ora xaricdən maraqlar çoxdur, niyyətlər çoxdur. Separatist qüvvələrin bir ayağı şimaldan, Rusiya tərəfdən gələnlər, bir tərəfdən Gürcüstan tərəfdən gələnlər həmin bölgədə zaman-zaman istəyiblər ki, stabillik pozsunlar. Belə hallar olub. Yəni, o mühit də mənə çox şey verdi. Mətbuatda çalışdığınız zaman sizə qarşı çıxanlar var idimi? Mətbuat elədir ki, gərək yazanda obyektiv yazasan. Siz zamanı yazırdınız. Əyri, düzü yazasan. Aha, bax elə o məqama toxunmaq istəyirəm. Siz gördüklərinizi yazırdınız, yoxsa bildiklərinizi yazırdınız? Yox, gördüyü də, bildiyi də, onları bir sintez, onları bir təhlil, ümumiləşdirib bir şey yazırsan. Yəni, olub belə şeylər. Biri var ki, mən görürəm ki, misal üçün, bax, burada çay var. Çayınızı içə bilərsiniz. Burada çay var. Eyni zamanda biri də var, mənə deyirlər ki, orada çay var, elə mən dediyim kimi yaz. Yox, yəni mən dediyim kimi yaz. Elə şeylər olmuyor. Deyim mən sizə. Mənim zona müxbiri deyək də, bölgə müxbiri işlədiyim dövrdə kəskin tənqidi yazılarım olub. Təsəvvür eləyin ki, Şəkidən bir ay ərzində 4 dənə tənqid yazmışam, 12-si felyetonum. Birbaşa özdə icra başçısına dəyən felyeton. Maraqlıdır. Həmin dönəmdə nəzərə alsaq ki, o 90-cı Dövlət ildə qəzetində 90-cı illərdə də vəziyyət Azərbaycanda çox gərgin idi. Anarxiya idi, özbaşınalıq. Həmin vaxtlarda sizi hədələyən təsəvvür eləyin. Ölümlə hədələsin. Bir ayda bir rayondan 4 tənqidi material, 12-si də felyeton olub. İcra başçısı oradan gəlib oturub prezident aparatında məsələ qoyub ki, ya Qafar, ya mən. Aha. Ya Qafar, ya mən. Aparat səviyyəsində çağırıblar Şəki ilə bağlı əlaqəli insanları, vəzifəli şəxsləri, nazir olan, baş nazirin müavini olan insanları, Respublika prokurorluğunda işləyən şəkilləri. Orada araşdırma gedir. Və orada Şəkinin prokuroru var idi o vaxt. Sonra Ədliyyə nazirinin müavini oldu. Vilayət Zahirov. Mən ona dönə-dönə minnətdaram. Son dərəcə obyektiv, ədalətli, dövlətçilik maraqların hər şeydən üstün tutan bir adam idi. Həmin o araşdırmada prezident administrasiyasında prokuror deyib ki, Qafar Cəbiyevin yazdığı yazılar hamısının altından mən imzamı qoymağa hazıram. Və hələ olanların bir qismi yazıb. Yəni, bu söhbətdən sonra Ulu Öndərə məruz eləmişdilər ki, Şəkidə vəziyyət budur. Ondan sonra Ulu Öndər tapşırıq verib aidiyyatı yoldaşlara ki, təcili Şəkiyə kadr tapın. O vaxtı Nəzir Əhmədov deyilən bir başçı idi. Özü də 91-lərdən idi. Amma orada gedib Ulu Öndərin müəyyən etdiyi siyasətin əleyhinə iş aparırdı. Pozuculuq iş aparırdı. Sabitliyi pozmaqla məşğul idi. Və
Şəkidə icra hakimiyyəti rəhbərliyi dəyişirdi. Amma görüm o vaxtı digər qəzetlər də, rəsmi qəzetlər bu mövqeydədirmi? Yox. Afsuslar olsun ki, yox. Onlar o siz deyən yazılarından bəzən rəhmətli Qəşəm Aslanov demişkən qayğanaq qoxusu gəlirdi. Bəli, o tənqidlərə görə Şəkidə mənim maşınımı yandırmağa cəhd ediblər. İcra hakimiyyətinin qarşısında gətirib maşınımın üstünə yanacaq töküb kapot yanmışdı. Mənim xidməti mənzilimi zəbt elədilər. Belə təzyiqlər olur. Bir gündə prezident aparatına məndən 70 telegram göndərmişdilər. Ay bu Nəzir Əhmədov kimi böyük bir xadimin fəaliyyətinə kölgə salır. Yəni belə şeylər olub. Yoldan sizi çəkindirmədi bu hədələr, eləmi? Ürəyinizdə hardasa qorxu hissi var idi ki, birdən bunu eləyərlər, birdən ailəmə qarşı hansısa bir addım atılar, ailəm təhlükə altında olar, öz həyatım təhlükə altında olar. Belə şeyləri mənə xəbərdarlıqlar eləyən olub, amma bütün hallarda mən rahat idim. Çünki düzə zaval yoxdur. Bir düz xətt milyonlarla əyri xətti kəsir. Mən bilirdim ki, o hansısa mərhələdə onların paxırları üzə çıxır və elə də oldu. Sonralar siz Azərbaycan Teleradio, Milli Teleradio Şurasında da işlədiniz, rəhbər vəzifədə. Onu da deyim sizə. Deməli, mən bölgə müxbiri işlədiyim dövrdə Azərbaycan qəzetində, deməli, bizim o vəsiqəmiz, xidməti vəsiqənin müddəti başa çatmışdı. Gəldim mən redaksiyaya, kadrlar şöbə müdürünə dedim, mən vəsiqəm təzəliyim. O da getdi baş redaktorun yanına, gəldi, gördüm ki, pərt şəkildə mənə bir kağız göstərdi. Baxdım, gördüm ki, redaktor əmr yazıb. Əmək müqaviləsi müddəti başa çatdığı üçün tutduğu vəzifədən azad edilsin. Sonra da mənə dedi ki, bəs redaktor deyir ki, gəlsin sözüm var. Mən də biraz hicə ilə dedim ki, mənim redaktora deyiləsi heç bir sözüm yoxdur. O mənlə işləmək istəmir, mən dünəndən heç ondan işləmək istəmirəm. Deyib, çıxdım, getdim evə və o vaxtı məni Xalq qəzeti də dəvət eləyirdi, Azərtac da dəvət eləyirdi. Gəldim evə, bir gün keçmişdi, aidiyyəti yoldaşlar, prezident aparatının kuratoru, o regionun deputatları, gördüm, o zəh vurur, bu zəh vurur, nə baş verib, niyə olur? Dedim, hal qəziyə belə. Və aradan 2 gün keçdi, məni prezident administrasiyasına çağırdılar. Dedilər, biz araşdırmışıq, sən orada bizə lazımsan, qayıdıb yerində oturub işləyirsən. Dedim, o redaktorla mənim aramda pərdə yırtıldı artıq. Dedilər ki, o qəzet redaktorun qəzeti deyil, dövlət qəzetidir. Və biz də sənə ora yön görürük, məsləhət bilirik. Çox dilaz elədim, minnətdarlıq bildirdim, dedim, xahiş edirəm. O məqamda sonra mənə dedilər ki, sənə başqa iş onda təşkil edilir. Təzə qurum yaranır, Milli Televiziya və Radio Şurası. O vaxt prezidentin köməkçisi, humanitar siyasət üzrə şöbə müdiri Əli müəllim idi. Mətbuata o vaxt Əli Həsənov. Əli müəllim mənə dedi ki, onda səni Teleradio Şurasına təyin edəcək. Dedim ki, mən televiziyada işləməmişəm, mən yazılı mətbuatda işləmişəm. Dedi, yox, Teleradio Şurası üst qurum olacaq, o yeni bir qurumdur. Siz lisenziya verəsiniz, kanalların monitorinqini apararsınız və s. Yaxşı, razılaşdın. Dedi ki, özdə nəzərə al. Səni Azərbaycan qəzetinin redaktor işdən çıxardı, amma səni cənab prezident vəzifəyə təyin edir. Təyinatın sərəncam səni işdən azad edən redaktorun qəzetində birinci səhifədə gedəcək. Və Azərbaycan televiziyasının xəbərlər proqramında da elan olacaq. Bu sənə kifayət deyil. Dedim, çox sağ olun, Allah razı olsun. Getdim və həqiqətən də bu baş verdi. Teleradio Şurasının üzvü oldum. Bir müddət sonra Şura sədrinin müavini oldum. Teleradio Şurasında işləyə-işləyə doktorluq dissertasiyamı bitirdim və 2007-ci ildə doktorluq dissertasiyamı da yazdım, təsdiqini aldım. Eyni zamanda ali məktəblərdə də dərs deyirdiniz. Bəli, mən hardasa bir 8 ilə yaxın Azərbaycan Müəllimlər İnstitutunda İctimai Fənlər üzrə kafedra müdiri olmuşam, ictimai əsaslarla. İctimai əsaslarla. Orada Aqiyə xanım Naxçıvanlı, Allah işini avan eləsin, o məni dəvət eləmişdi və mən xahiş elədim ki, mənim işim imkan vermir ki, o
bütün dərs saatlarını deyim. Ona görə mənə şərait yaradır. Mən maaş istəmirəm buradan. Sadəcə bura təkmilləşməyə gələnlərə və bakalavr səviyyəsində olanlara həftədə bir qoşa saat Azərbaycan tarixinin aktual problemləri barəsində, yeniliklər barəsində mühazirə oxuyacağam. Elə də elədim. Çətin olmadı ki, sizə həm ali məktəbdə dərs deyəsiniz, həm digər işlərlə məşğul olasınız. Eyni zamanda da ali məktəbdə dərs demək biraz fərqlidir. Yəni bir nəfər deyil tələbə, iki nəfər deyil auditoriyadır və o uşaqlarla dil tapmaq, bir yola baxmaq biraz çətindir. Ona görə dedim ki, bilirsiniz Çoruq xanım, mən ali məktəbdə tam ştat o dərs yükü götürməmişdim. Mən orada ancaq bilirsiniz nəyi deyirdim? Ora təkmilləşməyə, ali məktəb müəllimləri, professor, dosent heyəti, ali məktəblərin, texnikumların müəllimləri, orta məktəblərin tarix müəllimləri, rəhbər işçiləri kursa gəlir təkmilləşməyə. Mən onlar qarşısında çıxış edirdim. Ayda 2 qoşu saat, 3 qoşu saat belə dərs deyirdim cəmi. Elə bir yüklənmirdim orada. Aydındır. İndi isə istərdim Qafar müəllim, sizin belə deyək də elm tərəfinə, elm tərəfindəki qazandığınız uğurlardan danışaq. Çünki bu gün mən qürurla deyirəm ki, bugünkü efirimin qonağı Azərbaycanda tanınan alimlərdən biridir. Azərbaycanda, nəinki Azərbaycanda, Azərbaycanın hüdudlarından kənarda da siz çox gözəl tanınırsınız. Sizin səsiniz görkəmli alimlərin səsi ilə birgə beynəlxalq məclislərdən gəlir. Bu bir qürur vericidir. Bugünkü efirimin qonağı tək Azərbaycanda yox, Azərbaycanın hüdudlarından kənarlarda da tanınır və bir məqam var. İstəyirəm o məqama da toxunum, amma öncə bu mövzuya biraz toxunaq, sonra isə sizin doğum gününüzlə bağlı nə həsr olunmuşdu, harda keçirildi, o mövzuya istərdim toxunaq. Əgər etiraz eləməsəz. Elm sahəsinə mən dedim əvvəldən, aspiranturaya daxil olub gəldiyimdir. Amma sonra bir müddət mətbuata keçdim. Mətbuata keçəndə də mən elmdən ayrılmadım. Azərbaycan qəzetinin bölgə müxbiri işləyərkən mən həm də Bakı Dövlət Universitetinin Şəki filialının dosenti kimi fəaliyyətimi davam etdirdim. Milli Televiziya və Radio Şurasına vəzifəyə təyin olunan kimi dərhal akademiyada yenə yarımştat elmi işçi yeri bərpa elətdirdim. Paralel olaraq elmlə də məşğul olurdum. Yəni, bilirsiniz, jurnalistika, elm, bunlar, mən deyirəm, qoşa qanaddır. Biri-birini tamamlayır. Bir-birini tamamlayırsınız. Siz inanınız ki, o qədər zəkalı, cəfakeş alimlər var ki, mən arxeoloqları nəzərdə tuturum. Qazırlar, çox nadir qazıntılar var, tapıntılar var. Amma onu dilləndirə bilmirlər, yaza bilmirlər, elmə çevirə bilmirlər. Bu işdə jurnalistika çox kömək eləyir mənə. Bu arxeoloqlarla bağlı biraz sonra danışarıq icazənizlə. Amma öncə mən bir məqama toxunmaq istərdim. Neçə yaşınız var? Mən artıq 75 yaşın içindəyəm. Bəli, 75. Açığı deyib o yaşı sizə vermək olmaz. Və ən əsas məsələyə toxunmaq istərdim. Şimali Makedoniya və Kipr Türk Cümhuriyyətində keçirilən beynəlxalq konfrans və simpozium məhz sizə həsr olunmuş. Sizin daha doğrusu 75 illiyinizlə bağlı keçirilmişdi. Bu böyük bir işdir. Çoruq xanım, ailə, mən bayaq dedim, ailəmiz ağır ailə olub. Atam kolxozçu, sonra tikinti idarəsində usta işləyib. Balta ilə, çəkizlə pul gətirib, çörək qazanıb, biz bu ağır ailəni saxlayıb. Bizim o ailədə heç vaxt yadımıza düşməyib ki, anamın ad günü nə vaxtı, atamın ad günü nə vaxtı, uşaqların ad günü, belə şeylər olmayıb. Tələbəlik dövründə də olmayıb. Sonra işlədiyim dövrlərdə olmayıb. Talih elə gətirdi ki, mən 60 yaşım tamam olanda institut mənim yubileyimi qeyd elədi. Rayonda mənim yubileyimi qeyd elədilər. Çox belə biraz təvazökarlıqdan uzaq olsa da təmtəraqlı şəkildə qeyd elədilər və o insanlara mən indi bir daha təşəkkürümü bildirirəm. 65 yaş oldu, yenə onu qeyd elədilər. Rayon səviyyəsində qeyd olundu, institut səviyyəsində qeyd olundu. 70 yaşım oldu. Onda o məqamda mən ağır xəstəlikdən qurtarmışdım, Covid-dən. Siz inanırsınız ki, səsim belə çıxmırdı. Amma
Sağ olsun dostlar, Azərbaycandan olan dostlarım, xaricdən olan dostlarım, mənim 70 yaşımla bağlı böyük bir konfrans, webinar konfrans keçirdilər. Beynəlxalq konfrans. Və orada bir 8-9 ölkənin alimləri onlayn qoşuldu o konfransa. Azərbaycandan çoxlu insanlar qoşuldu. Mən o konfransa qoşula da bilmədim. Çünki səsim çıxmırdı. Sonra o konfransın materiallarını dərc elədilər. Azərbaycanda arxeologiyanın inkişafında professor Qafar Cəbiyevin rolu və xidmətləri belə bir kitab nəşr elədilər. Və nəhayət gəlib indi 75 yaşa çatmışam. Özümdən xəbərsiz bir də mənə dəvət gəldi ki, Şimali Makedoniyada, deməli ora Ohrid şəhəri var. Turistik bir şəhərdir, tarixi bir şəhərdir. Orada hər il Ohrid Vodiç deyilən bir beynəlxalq konfrans keçirir. Bəli. O konfranslarda mən dəfələr iştirak eləmişəm və onun o təşkilat komitəsi ilə, təşkilatçılarla yaxın ünsiyyətim var. Mənə dekabrın ortalarında orada mesaj gəldi ki, və növbəti konfransı sənə həsr edirik. Hansı hissləri keçirdi sən? 75 yaşda deməkləri bu konfransı sənə həsr edirik. Azərbaycan alimi filankəsə həsr oldu. Bəli, bəli. Və mən o konfransa düzü getmək fikrim yox idi əvvəlcədən, amma o ki, mənə həsr olunan konfransa getməsəydim olmazdı. Dünyanın bir çox ölkələrindən də orada alimlər gəlmişdi, yəni dəvət olunmuşdu. Orada çox bir maraqlı konfrans oldu. Konfransda mən Makedoniyalı İskəndərlə bağlı Azərbaycan tarixi etüdlər belə bir mövzuda məruz elədim və Nizami Gəncəvinin İskəndərnamə poeması konfransın işində iştirak edən Ohrid merinə təqdim elədim. Dedim, Azərbaycanlı klassik 800 il əvvəl sizin simanız haqqında, lideriniz haqqında, milli qürurunuz olan bir insan haqqında belə bir poema yazıb. Amma sizin dildə hələ Makedoniyada bu kitab tərcümə olunmuyor. Mən arzu edirəm ki, Ohrid meri bu kitabı tərcümə edib yaysın və hər bir Makedoniyalının kitab rəfində bu kitab olsun. Ondan sonra orada iştirak edən türk dostlarımız var idi həmin konfransda. Fasilədə yaxınlaşdı bir professor Əhməd Aytaç mənə. Dedi ki, biz türklər ölməmişik ki, Avropa sənin yubileyi keçirə, sənə konfrans keçirə, biz keçirməyək, onda olmaz belə şey. Mən növbəti simpoziumu sənə həsr edəcəm. Ay Əhməd, o demək eləmə, gəldim. Əhməd bəy. Əhməd Aytaç, Allah işini avan eləsin. Və bir də xəbər gəldi ki, Kiprdə belə bir konfrans olacaq, Yaxın Doğu Universitetində simpozium. Demək, türk mədəniyyəti, sənəti və incəsənəti belə mövzusunda 19-cu beynəlxalq simpoziumdur. O simpoziumda hamısını iştirak eləmişik. Dünyanın o ölkəsi yoxdur ki, orada simpozium olmasın. Və bu dəfə Kiprdə keçirilirdi. O konfransda da mənimlə bağlı məruzələr oldu. Konfransın içində gəldi Kipr Türk Cumhuriyyətinin prezidenti iştirak elədi, çıxış elədi. Ertəsi gün bizi qəbul elədi öz iqamətgahında. Xoş bir söhbətlərimiz oldu. Belə, yəni təsəvvür eləyin, uşaqlıqda, gənclik illərində heç vaxt ad günü qeyd eləməyən bir adamın gəldi indi yubileyi həmin ölkələrdə qeyd olundu. Çox maraqlıdır ki, İsmayılıda ucqar bir kənddə doğulan insan, heç vaxt ad gününü qeyd etməyən insan, çox belə deyək, çox uşaqlı ailədə doğulan insan, yüklərini o balaca çiyinlərində, ailənin yükünü o balaca çiyinlərində yavaş-yavaş daşıyan insan, o uşaqcığaz illər keçdi və onun ad günü Şimali Makedoniyada qeyd olundu. Ona həsr olunmuş konfrans oldu. Ona həsr olmuş simpoziumlar oldu. Simpozium. Bəli, onlar keçirdi. Yəni bu böyük bir yoldur. O biraz öncə proqramımız başlayanda mən dedim hər birimizin əlində qələm var və bu qələmlə də öz taleyimizi yazırıq. O Makedoniyaya, Kipra gedən yolu, o illəri siz özünüz öz qələminizlə yazdınız. O zəhmət. Bəli, əlbəttə. Hər bir zəhmət insan öz zəhmətinin bəhrəsini yeyir. Könül xanım, bir detallı deyim, sizə çox üzr istəyirəm. Mən şagird olanda da, tələbə olanda da, rayon qəzetində işləyəndə də, rayon partiya komitəsində bir müddət işləmişəm İsmaildə, orada işləyəndə də, gəlib akademiyada işləyəndə də, Azərbaycan qəzetində işləyəndə də, Teleradio Şurasında işləyəndə də, o işlədiyim kollektivin içərisində vəzifəcə birinci olmasan da,
işi bilmək baxımından, o problemləri dərk eləmək, tənzimləmək baxımından mən imkan verməmişəm kimsə birinci olsun. Birinci həmişə özüm olmuşam. O nəyin hesabına? Zəhmətin hesabına. Zəhmətin. Həm də ki, insan özü özünə inanmalıdır. Siz özünüz özünüzə inanmısınız və bu inamın da sayəsində bu qədər uğurlara imza atmısınız. İndi bizim efirdə, üzr istəyirəm professor, indi bizim efirdə reklamlar olmalıdır. Gəlin reklam fasilə, çox qısa bir fasilədir. Gəlin reklam fasiləsinə ayrılaq. Reklamlar bitdikdən sonra söhbətimizi yekunlaşdırarıq. Proqramımızın ikinci və sonuncu Reklam hissəsinə keçirik. televiziyanın çörək ağacı da olmalıdır. Əməkdar jurnalistsiniz, siz məni başa düşdünüz. Efirdə reklamlardır. Reklamlar bitdikdən sonra söhbətimizi davam etdirəcəyik. Bizə baxın. Hörmətli televiziya tamaşaçıları, reklam bitdi və söhbətimizi Qafar müəllimlə davam etdiririk. Professor, yormadım ki sizi suallarımla. Əksinə, Sizi biraz keçmişə apardım. bizim işimiz odur da biz keçmişlə məşğuluq. Yeri gəlmişkən düz söylədiniz elə. Gəlin elmi nailiyyətlərdən danışaq. Məmnuniyyətlə. Bilirsiniz, elmdə yenilik eləmək asan məsələ deyil. Deyək ki, fizikada, kimyada, biologiyada, riyaziyyatda mümkündür, kibernetikada mümkündür. Belə şeylər gözlənilmədən bir laboratoriya nəticələri elə bir nəticə verə bilər ki, tibbdə bu artıq yenilik olar, kəşf olar. Amma deyək ki, tarix elmində bu çətin məsələdir. Arxeologiyada biraz imkanlar daha genişdir. Mən, məsələn, Azərbaycan elminə gətirdiyim yeniliklər, bir neçə yeniliklər, mən onunla qürur duyuram, fəxr edirəm ki, bu yeniliklər mənim adımla bağlıdır. Birincisi, mən aspiranturaya gələndə mənə elə bir mövzu verdilər ki, 14-17-ci əsrlərin arxeologiyası. O vaxt arxeoloq alimlərin əksəriyyəti gördüm ki, belə dodaq büzürlər ki, bu nə mövzudur, bu artıq arxeologiya deyil, bu son dövrdür, bu etnoqrafların işidir, yazılı qaynaqlar həddən artıq çoxdur. Nəysə, mən yavaş-yavaş mövzunun içərisinə girdim, məşğul oldum. Gördüm ki, bunu SSR arasında, köhnə SSR arasında heç kəs problemi öyrənməyib. Nəhayət mövzunu tamamladım. O vaxt Azərbaycanda tarix üzrə, arxeologiya, dissertasiya şuraları yox idi. Məcbur oldum, getdim Kiyevdə müdafiə eləməyə. Kiyevdə mənim dissertasiyamı verdilər 3 nəfərə rəyə və bir aydan sonra dedilər, gəl. Bir aydan sonra getdim, məni gül çiçəklə qarşıladılar. Dedilər, sən nə yazmısan? Sən icazə ver, sənin dissertasiyanın birinci fəsli, o filan fəsli biz burada çap eləyək. Bizim mütəxəssislərə bu lazımdır. Biz bu şeyləri bilmirik, nə bilim, nədir. Müdafiə elədim və bayaq dedim, mənə opponentim birbaşa mənə doktorluq təklif elədi. O dissertasiyaya görə. Yəni, Azərbaycanda son orta əsr arxeologiyasının ilk tədqiqatçısı mənəm. Mənim çap elədiyim Azərbaycan keramikası kitabım dərs vəsaiti kimi istifadə olunur. Bakalavr səviyyəsində, magistratura səviyyəsində, doktorantura səviyyəsində artıq. Çünki mən o dövrün keramika məmulatının şkalasını vermişəm. Təsnifatını vermişəm. Yəni, düsturunu vermişəm. Ona baxan kimi o gənc mütəxəssis ayır dedi ki, bu 14-cü əsrdir, o 15-ci əsrdir və s. Mənim ikinci böyük elmdə yeniliyim Girdiman tarixi ilə bağlı olur. Albaniya dövlətinin bir neçə vilayəti olub. Həmin vilayətlərdən biri də Girdiman vilayəti olub. O vilayət ki, onun hökmdarları 2 əsrdən çox, o vilayətin sahibləri də, feodalları 2 əsrdən çox Albaniya dövlətini idarə ediblər. Cavanşir də daxil olmaqla. Uzun müddət, 30-cu illərdən bəri o Girdiman vilayəti yazırdılar ki, güya Qazax Tovuz ərazisindədir. Bunu da birinci dəfə yazan kim olsa yaxşıdır. Moskvada SSR Şərqşünaslıq İnstitutunun Qafqazşünaslıq şöbəsinin müdiri olan akademik Yeremiyan, erməni. Erməni Girdimanı aparırdı Qazaxla Tovuza, Ermənistanın sərhədinə çəkirdi. Onunla onu gələcəkdə erməniləşdirmək üçün, Albaniya tarixini danmaq üçün edilən bir şey. Əfsuslar olsun ki, bizim tarixçi alimlər Yeremiyan yazandan kənara çıxa bilmirdilər. Cəsarət eləyə bilmirdilər. Çünki burada nə yazsaydılar, gəlib Moskvada keçmir. Çünki Yeremiyan orada oturmuşdu. Pultun arxasında o idi. Birinci dəfə bu məsələ Ziya Bünyadovda, Fəridə Məmmədovda, Qiyasəddin Qeybullayevda,
digər tarixçilər də hamısı sonradan Girdimanı yazıblar ki, Qazax Tovuz ərazisində olub. İlk dəfə bu məsələni mən qoydum, əsaslandırdım ki, Girdiman orada deyil. Girdiman çay hövzəsi deyirik. Şirvan ərazisində. Ağsu çaydan Daşağı çayı deyirik. Şəkinin sərhəddinə qədər ərazilər Girdiman əraziləridir. Mən burada əsaslandırdım ki, burada Girdiman qalası buradadır, Girdiman çayı buradadır, Cavanşir qalası buradadır, sonra Vardanın adı ilə bağlı olan Vardanlı buradadır, Cavanşirin mülkü olan Cavanşir yeri buradadır. Bu toponimlər hamısı buradadır. Və nəhayət yazılı qaynaqlardan tapdım, çıxartdım. Nə qədər əsaslar ki, bu yerlər bilavasitə Girdiman vilayətinə aiddir. Və qarşı tərəfə də, oponentlərimə də dedim ki, mənim dediyim argumentlərin birin əgər siz Tovuzda, Şəmkirdə, Qazaxda tapıb mənə göstərsəz, mən öz tezisimdən, öz fikrimdən əl çəkərəm. Əlbəttə tapa bilməzdilər. Yox idi. Yox idi. Bir yerdə bir dənə xəritə cızıb qoymuşlar sxematik, Şamxor çayın güya Girdiman adı qoyulub. Mən 100 ilin xəritələrini çıxartdım, baxdım, gördüm Şamxor çayı, Şəmkir çayın deyək də indi çaldı. Girdiman adlı qolu yox. Yəni Girdiman məsələsini mən həll elədim. Aha. Bundan sonra mənim elmə gətirdiyim nə idi? Albaniyanın bir şəhəri olub, Mehriban şəhəri. Musa Kalankatlının Alban tarixçisi əsərində adı çəkilib şəhər. Bu şəhərin yerin bilən yox idi. Hərə bir şey yazıb. O şəhəri ilk dəfə 2014-cü ildə qazıntı apardım. Ağsu rayonunun da Girdiman çayının sol sahilində 12 hektar ərazisi olan şəhəri tapdım, tədqiq elədim və elmə təqdim elədim. Bu mənim çox ciddi elmi yeniliklərdən biridir. Orta əsr Ağsu şəhərin tədqiq elədik, konservasiya elədik, böyük bir arxeoloji turizm kompleksinə çevirdik və cənab prezident oranı dövlət qoruğu elan elədi. Həmin Ağsu şəhərin tədqiq eləyəndə biz orada Azərbaycan arxeoloqları içərisində ilk dəfə mənim rəhbərlik elədiyim ekspedisiya oradan qızıl pullardan ibarət dəfinə tapdı. Ay, nə gözəl. 100 ildə Azərbaycanda arxeoloji tədqiqatlar gedir. Heç bir ekspedisiya qızıl dəfinəsi tapmır. Sizin bir arxeoloq kimi ən qiymətli tapıntınız qızıldan ibarət olur. Yox, qiymətli tapıntı ona demək olmur. Ondan da qiymətli tapıntılar var. Ondan da qiymətli. Yəni, elmi dəyəri məndən. Aha, onun yaşı nəzərdə tutulur. Və sonradan ümumiyyətlə demək istəyirəm ki, Azərbaycan Tarixi Muzeyinin nadir əşyalar fondunda mənim 40 ədəd təqdim elədiyim qızıl predmet var. Ay, nə gözəl. Arxeoloji ekspedisiyalardan tapdığım. Onların içində nadir qızıl zər naxışlı qızıl sırğalar var, üzüklər var və s. Mənim sonra elmə gətirdiyim ciddi yeniliklərdən biri 2020-ci ildə Şamaxı rayonunda Avaxı kəndində bu vaxta kimi deyirdilər ki, Pir Ömər belə bir adam olub. Sufi təlim olub, xəlvətlik təlim, onun banisi. Bu təlim Azərbaycan Şirvanda peyda olub, bütün Azərbaycana, sonra bütün Avropaya, Asiyaya, Afrikaya yayılıb. Avropa ölkələrində neçə yerdə mən uzaq Mərkəzi Avropada, hətta Şimali Afrikada həmin xəlvətlərin təkiyyələrini görmüşəm. Bu gün də fəaliyyət göstərir. Onun türbəsini aşkar elədim, kitabəsini tapdıq. 1402-ci ildə bu adam vəfat edib. Bu, bilirsiniz, bütün Türk dünyasının axtardığı bir şey idi. O mənim çox maraqlı insansınız, amma çox təəssüf olsun ki, efir vaxtımız sona yaxınlaşır. Mən çox imkan varsa qısa cavablandırır, çünki son 5 dəqiqəmizdir. Elmimizin bugünkü durumu və gələcək hədəfləri, bu sualı necə cavablandırardınız? Münasibətiniz necədir? Vallahi mən digər sahələri demirəm, amma tarix elmi sahəsində, arxeologiya sahəsində mənim o yaşadığım, keçdiyim ki məktəb var idi. 70-ci illərin, 80-ci illərin məktəbi, sanki o məktəb yoxdur indi. İnsanlar arxeoloq çölə getmədən, qazıntıda iştirak eləmədən, o tapıntıları özü duymadan necə arxeoloq ola bilər? Amma indi əfsuslar olsun ki, bir çoxları oturur kompüterin qabağında, oradan ora köçürmə filan və belə problemlər var. Ciddi tədqiqatlar azdır. Amma sizə deyim ki, bizim görməli olduğumuz işlər həddən artıq çoxdur. Nəzərə alın ki,
Bir 50-ci illərdə Azərbaycanda deyirdilər ki, bu məmləkətin 4000 il tarixi olarmı? İndi Azərbaycanın tarixi, Azərbaycan arxeoloqları sübut ediblər ki, burada 2 milyon ildir bizdə tarix. Yəni bu tarixi araşdırmaq, tanımaq və təşviq eləmək, dünyaya tanıtmaq Azərbaycan arxeoloqlarının işidir, Azərbaycan tarixçilərinin işidir. Bəli. Və bu çox şərəfli bir işdir. Nə Çox qədər çətin şərəfli. də olsa, son dərəcə şərəfli işdir. Həqiqətən çox şərəfli işdir, çox çətin bir işdir. Artıq proqramımız da sonuna yaxınlaşır. İmkan varsa mən 1-2 sual verim, amma çox qısa cavablandırın. Niyə arxeoloq oldunuz? Məsəl üçün kimyaçı olmadınız? Onu da deyim sizə. O da həkim çox maraqlı olmadı. sual oldu. Niyə arxeoloq? Mən orta məktəbdə oxuyanda Amma qısa cavablandırın. hər yay bizim kəndə mühəndislər gəlirdi. Deyirdilər injiner deyirlər rus dilində. Onlar gəlib dağlarda axtarış eləyirdilər. Yataqlar, minerallar filan. Amma mən anlamırdım. Mən elə bilirdim ki, onlar tarix axtarır. Mən elə bilirdim kəndimizin yanındakı Cavanşir qalasını öyrənirlər. Və o vaxtdan beynimə düşdü ki, mən də mühəndis olacağam. Sən demə mənim mühəndisliyim arxeoloqluğum. Aha, aydındır. Digər bir sualım. Siz söylədiniz, bir çox tapıntılarınız var, muzeylərdə qorunur, saxlanır. Bəs sizin öz evinizdə keçmişdən nə isə var? Bilirsiniz, tədqiqat zamanı aşkar olunan tapıntıları yerindəcə qeydiyyat almasa, onun fiksasiyası olmasa, pasportlaşdırılmasa, o artıq elm deyil. O dəyərli şeyi mən elmə təqdim eləmək əvəzinə evə necə apara bilərəm səncə? Mən isə bir Təsəvvür söz edin, deyim. mən o Misal qızılı- üçün mənim özümdə, düzdür, mənə aid olan bir əşya, mən onu başqa ölkədədir. Bir kitab var ki, o kitabın yaşı çoxdur. 400 il yaşı var. O kitabı mən Azərbaycana da gətirə bilmədim, çünki sərhəddə imkan vermədilər. Misal üçün o kitab mən əldə eləmişəm o kitabı. Sonra məsəl üçün bəzi əşyalar var ki, onlar tarixi əşyalardır. Onlar var məndə. Mən istəyirəm mənim evimdə də olsun. Bəs sizin evinizdə nəsə belə bir maraqlı bir antikvar əşya varmı? Onun da izahını sizə deyim də. Adətən qazıntılarda əgər o nadir tapıntılar ki var, deyək ki, keramika məmulatıdır, ya şüşə məmulatıdır. Əgər eyni material təkrarlanırsa, onun birini götürürük, digərləri barəsində o şeyi düşünmək olur. Məsələn, mənim qazıntıma Qəbələdə işləyəndə mən Qəbələ Arxeoloji Ekspedisiyasının rəhbəriyəm. Meyit Burayıcı səfir idi o vaxt. Amerika. O gəlmişdi. Və bizim o inventarlaşdırmaqdan kənarda artıq qalan ki, tapıntıları yığmışdıq qırağa. Oradan bir dənə çıraq nümunəsini götürdü. Dedi, bunu mən götürə bilərəmmi? Dedim, o ondan çox çıxıb və biz onu lazım olanların götürüb qeydiyyata salmışıq. O bizə artıq deyə onu sənə verə bilərəm. Amma sən nəzərə al ki, onu sərhəddən keçirmək var. O dəyər Azərbaycanın tarixi mədəni dəyərləridir. Lazım olsa mən onunla bağlı, əgər tələb olunsa, arayış da verə bilərəm, institutun adından məktub da verə bilərəm. Tamamilə doğrudur. Çünki bəzi əşyalar var ki, onu ölkədən ölkəyə gətirmək mümkün deyil. Sənəd istəyirlər, bir çox sənədlər lazım olur ki, onu ölkədən ölkəyə gətirəsən. Və ömrün yadda qalan anları kitabınızı mənə hədiyyə gətirmisiniz. Çox sağ olun, minnətdaram. Mənim Azərbaycanım və yaxud ömrün yadda qalan anları. Qısa, ömrünüzün yadda qalan anı, o da bir tarix oldu. Ömrün hər anı tarixdir. Mən deyim də sizə, mənim 23 kitabın müəllifiyəm. İlk kitablarımdan biri Can Azərbaycandır. Onu Qarabağ işğal altında olanda, hər gün şəhidlər oradan gələndə yazmışam. Ağlaya-ağlaya yazmışam. O kitabı gülə-gülə yazmışam artıq. Mənim sonuncu çap olunmuş kitabımdır. Orada taleyimi yazmışam. Orada memuardır. Bütövlükdə Azərbaycanın bir obrazını yaratmışam. Təşəkkür edirəm. Çox sağ olun, qiymətlidir hədiyyəniz. Və bugünə olan son sualım. Öz şəcərənizin tarixini araşdırmısınız? Yox, ona hələ zamanım yetməyib.
Təşəkkür edirəm. Hörmətli televiziya tamaşaçıları, qonağımız arxeoloqdur. Nəinki Azərbaycanda, Azərbaycanın hüdudlarından kənarda belə tanınan bizim alimimiz bugünkü efirimizin qonağı idi. Mənimlə üz-üzə oldu. Azərbaycan Milli Elmlər Akademiyası Arxeologiya və Antropologiya İnstitutunun şöbə müdiri, tarix elmləri doktoru, professor, Azərbaycan Respublikasının əməkdar jurnalisti. Mənim üçün çox xoş idi ki, eyni zamanda siz jurnalistsiniz. Qafar müəllim Cəbiyev. Bizim dəyərli professorumuz, alimimiz bugünkü efirimin qonağı idi. Mən öz növbəmdə sizə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun, var olun. Çox maraqlı həyat tarixçəniz var. Qəribədir. İsmayıllıda doğulur, İsmayılın Ucqar bir kəndində. Bakının yolunu tanımır, amma Şimali Makedoniyada onun yubileyi keçirilir. Diqqətinizə görə təşəkkür edirəm. Qələminiz hər zaman it olsun. Bu qədər. Sağ olun. Thank you.